Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bakıda avtomobilin piyadaları vurması ilə nəticələnən yol nəqliyyat hadisəsində xəsarət alanların adları məlum olub. Oxaz xəbər verir ki, onlardan üçünün kimliyi bəlli olub. 1983-cü il təvəllüdlü Axundova Elnarə kəllə beyin travması, 1964-cü il təvəllüdlü Zeynalov Sədaqət sağ qamış sümüyünün sınığı, 1965-ci il təvəllüdlü Mirabova Sevinç qapalı kəllə beyin travması diaqnozu ilə əməliyyata alınıb. Onların vəziyyəti ağır olaraq qalır.